Murad Musayev'in hücumda iki variantı var. Biri Apeh'di, biri Volkov'du. Normalde Volkov mənə görə Apeh'dan daha üstün futbolçu kimi gəlir. Amma niyə Apeh oynayır? Bax, bu sualın cevabını mən bu oyunda tapdım. Düzdür, təəssüf ki, grafika şəklində indi bunu düzeltmək mümkün olmayıb. Amma müşahidələrimə əsasən kimsə baxsa, rahat analiz eləyəndə bunu görəcək. Sən təsəvvür elə, Apeh bəlkə oyun boyu adətən necədir? Daha çox orta sahə oyuncuları hərəkət eləyirlər. Baxırsan, 12 kilometr qaçanı da olur, hətta 13-ə qədər çatanı da olur, 13 civarında. Amma daha çox hərəkət eləyən futbolçular orta sahədə yer alanlardır. Apeh'in statistikasına baxsan, məncə böyük bir iş əmsal yerini yetirib. Təbii ki, bizim əlimizdə statistik göstəricilər yoxdur, amma mən vizual olaraq bunu müşahidə elədim. Demək olar ki, dayanmırdı. Təsəvvürlə topu atırla Şahruddinə, qaçınca pressing edir Şahruddinə, Bədaviyə, Bəhlula, digər futbolçuya. Bax, belə. Və bu nə deməkdir? Pressing özü-özündə bir halqa kimi bir şeydir. Yəni, orada haradasa zəncir qopdusa, o pressingin effekti olmayacaq. Pressingə və belə bir deyim var da, tək pressingə getmək olmaz. Bəxtuxuda topu ala bilərsən, amma ümumən götürsən, pressingə tək getməzlər. Pressingə kollektiv şəkildə gedirlər. Amma o, dediyim kimi, halqadır. Kimsə orada qopsa, o effekt verməyəcək. Və bu pressingin ən önəmli adamı hücumçudur. Burada Apeh'di. Apeh demək olar ki, böyük bir iş əmsalı yerini yetirməklə həm də komandasının düzgün pressing eləməsini şərtləndirirdi.